Bakı'dan Moskova'ya uçan Rusiyanın Aeroflot şirkətinə məxsus təyyarə bu gün saat 7:40-da Volqoqrad Hava Limanına təcili eniş edib. Rusiya vətəndaşı olan 54 yaşlı sərnişin bayılıb. Ona hava limanında təcili tibbi yardım heyəti tərəfindən yardım göstərildikdən sonra həmin şəxs özünə gəlib və xəstəxanaya çatdırılıb. Təyyarə yoluna davam edərək mənzil başına çatıb.